Salam, biz bugün sizə 9 illik buraxılış imtahanlarında ən çox istifadə olunan 5 sual tipi haqqında danışacağıq. Birincisi sözlə bağlı suallardır. Ola bilər ki, mətndə desin ki, bu sözü qarşılığı ilə əvəz edib yazın. Buna görə də imtahandan əvvəl bu tipdə sualları yaxşı yazmaqdan ötürü indiyə qədər keçdiyiniz dərsliklərin arxasında izahlı lüğətdən sözlərin mənalarını oxuyub gedin, öyrənib gedin. Yoxsa alicənablıq sözünün qarşılığının nəciblik, comərdlik olduğunu bilməyəcəksiniz. Ola bilər desin ki, bu sözü hansı sözlə əvəz etmək olar? Əgər 5 ilə oxuyansızsa, o dəqiqə sinonimini axtarmağa cəhd eləməyin. Biz bilirik ki, kal sözünün sinonimi yetişməmiş deyil. Çünki kal sifətdə yetişməmiş feildir. Ancaq mətn daxilində bunları bir-birindən əvəz etmək olar. Sözlə bağlı suallarda kal sözünün qarşılığı kimi yetişməmiş sözünü yazmaq olar. Yaxud da versin ki, sözlə bağlı suallardan bu sözün qarşılığı kimi verilə bilməz variantlarda. Yenə də sizə məsləhət görürəm. Dərsliklərin sonunda izahlı lüğəti oxuyub gedin, yadınızdan çıxmasın. İkinci sual tipi, bu cümlə ilə hansı obrazın fikrini qüvvətləndirmək olar, genişləndirmək olar? Qüvvətləndirmək, genişləndirmək aiddir deməkdir. Yəni, bu cümlə ilə hansı obrazın fikrini qüvvətləndirmək olar? Yəni, hansı obrazın fikrinə aiddir? Hansı obrazın fikrinə dəxli var? Bu cümlə ilə hansı abzası genişləndirmək olar? Yəni, bu cümlə hansı abzasa aiddir, dəxli var? Bu cümlə ilə hansı tərkib hissəsini genişləndirmək olar? Yəni, hansı tərkib hissəsinə aiddir, dəxli var? Yeri gəlmişkən, tərkib hissə deyəndə, üç əsas tərkib hissəni nəzərdə tutur. Giriş, əsas, nəticə. Girişin əvəzinə başlanğıc, nəticənin əvəzinə sonluq yazmaq olmaz. Unutmayın. Sizdən tərkib hissə istəyirsə, tərkib hissəsini, giriş əsas nəticəni yazın. Abzas deyirsə, abzası yazın. Üçüncü, həqiqi və ya məcazi məna ilə bağlı suallar. Həqiqi məcazi məna ilə bağlı ola bilər, deyilsin ki, fərqləndir. Məsələn, onun gözü yol çəkir. Biz bilirik ki, adamın həqiqətən gözü asfaltlı, beton yol çəkə bilməz, məcazi mənadadır. Demək, biz onu məcazi olan hissəyə yazacaq. Məcazi tərəfini müəyyən et, cümlədə işlət. Burada məcazi tərəfi başı sözüdür. Çünki mən bilirəm ki, evin başı, evin beyni ola bilməz. Baş insana məxsus xüsusiyyətdir. Burada baş deməklə yuxarısını nəzərdə tutub. Evin başı, başı demək burada məcazi tərəfdir. İndi desə ki, onun qarşılığını yazqınan, o zaman siz evin yuxarısı yazarsınız. Sizə deyirsə ki, başı sözünü mətindəki mənada cümlədə işlədin. Mətində hansı mənadadır? Məcazi mənada. Demək ki, siz də evin başını məcazi mənada yazacaqsınız. Yazacaqsınız ki, şkafın başında oyuncaqlarım var və s. Desə ki, mətindəkindən fərqli mənada yazın. Mətində əgər baş sözü məcazidirsə, həqiqi mənada yazacaqsınız. Mətində baş sözü həqiqidirsə, məcazi mənada yazacaqsınız, əksinə yazacaqsınız. Dördüncü sual tipi. Hikmətli sözü obrazla mətin məzmunu ilə əlaqələndir. Bu nə deməkdir? Bu o deməkdir ki, öz şəxsi düşüncənizi yazmırsınız. Əgər necə başlayacağınızı bilmirsinizsə, sizə kömək edin. Yazın. Bu hikmətli sözdə deyildiyi kimi, filan obrazda, məsələn, qoca obrazda və yaxud da hikmətli sözü mətnin məzmunu ilə əlaqələndir deyirsə, yazırsınız ki, bu leylək mətnində də bağban leyləyin ayağını sağaltdı, uçub gedən leylək sonda onu qızıl toxumlarla mükafatlandırdı. Padişah isə qəsdən leyləyin ayağını sındırdığı üçün alaq otları ilə mükafatlandırıldı. Beşinci sual tipi, səbəb-nəticə əlaqəsi. Adətən, birinci sol tərəfdə səbəb, sağ tərəfdə nəticə verilir. Ola bilər ki, səbəbi verməyim. Səbəb yoxdur. Gəlin nəticəyə baxaq.
ona qızıl toxumlar gətirir. Gəlin görək, səbəbi nə idi ki, padşaha yox, bağbana qızıl toxumlar gətirir. Çünki Leyləyi sağaldır. Gəlin, indi bir də tərsini yazmışam, yoxlamaq üçün tərsini oxuyaq. Leyləyi sağaldır, nəticəsi olur ki, ona qızıl toxumlar gətirir. Demək, səbəb-nəticə əlaqəsini yazanda yazdığınızı yoxlamaq üçün bir dəfə səbəbdən nəticəyə doğru oxuyun, bir dəfə də nəticədən səbəbə doğru oxuyun. Yadınızdan çıxarmayın ki, hər sualı yazanda onun doğru olub-olmadığını qayıdıb bir də mətindən baxıb yoxlayın. Yadınızda qalanla yazmağa çalışmayın. Hər dəfə mətinə qayıdıb yoxlayın. İmtihanlarda hər birinizə uğurlar arz edirəm.